Salam əzizlərim, necəsiz? Mən bugün sizə nuggets eləmək istəyirəm. Bunun üçün bizə nə lazımdır? Toyuğun döşəti, un, yumurta, suxarı, duz, istiyor, biraz da sarı kök lazımdır bizə bunun üçün. İndi biz işimizə başlayırıq. Neyi yiyirik? Əvvəlcə bunları yaxşı-yaxşı yumuşaq. Sonra bunları belə biraz nazik-nazik kəsirik. Kim nə formada istəyir, kəssin. Yani fərq eləməz. Belə doğradıq tovətimizi. Bax, belə böyüdüyündə. Ve bunlara duz istiyor, otururuq. Ama ağız dadına uygun vura bilər, duzu istiyordu. Yani ben çok vurmayacağım, istiyordu. Çünkü alergiyalı adamlara bilirsiniz de istiyot ziyan edilir. Bir adcana da sarı kök. Bu kadar yani bəsdir. Bunu koyaq kralı əlimizden. Belə yaxşı. Bu biraz böyük olur. Bunu doğrayaq. Buradan tahtanı ver mənə. Adamın gözündən qaçır hərdən. Olur belə şeylər. Qatın deşək. Bunu biraz böyük olur. Yani istəsəniz böyük deyə bilərsiniz. Amma mən istəmirəm. İstəyirəm balaca olsun. Çünki biraz da bu şey nədir, suxariyaza da bulayanda biraz böyüyür. Deməli yağımız hazırdır. İndi nuggetslərimizi atırıq yağımızın içərisinə. Bu formada hamısını belə yağımızın içərisinə atacağıq. Altını çox xodlu qoymayın. Çox xodlu qoymayın, çünki içi bişməz. Orta qoyun. Orta tempdə olsun altı. Bu biraz indi bizdə azdır. Adcana baxın, artıraq. Lap çox da qoymayın. Bak, bu qədər. Bu formada deməli eləyirik, davam eləyirik. Bişiririk. Gördüğünüz gibi kızarır. KFC'deki gibi, hərəsi bir formada olur. Yani standart eləmədim. Neye lazımdır ki? Onun üzerində boyda oynamak. Belə de yapılır. Bakın, bak, belə kızarır. Sonra ben bunun yanına bir eləyəcəm, patoşka. Eksini bir yerdə eləyəcəm. Hələ belə kızarır. Kızarsınlar, tam tutarsınlar sonra. Nuggetimiz hazır oldu. Mən onun yanına kartof qızartdım, keçub və mayonezlə çox gözəl, dadlı, iştahla yeyə bilərsiniz balalarınızla bir yerdə. İstəyirsən sənə verim, dadına bax. Hə, necədir? Əla. Nətər? Qəşəng. Əla. Perfect. Mən də baxım. Şirin ağızdan yeyin.